Şəkidə mikroavtobus mini avtomobili ilə toquşub. Hadisə ötən gün günorta saatlarında şəhərin Daşqaya məhəlləsi kimi adlanan ərazisində qeydə alınıb. 26 yaşlı Qusar rayonu Quzunqışlaq kəndində yaşayan Nurlan Tayibovun idarə etdiyi avtomobil ilə 55 yaşlı Şəki rayonu Aydınbulaq kəndində yaşayan Azad Nəcəfovun idarə etdiyi mikroavtobus toquşub. Qəzadan sonra mikroavtobus yolun kənarındakı ağaca çırpılıb. Qəza zamanı xəsarət alan 7 nəfər Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıb. Bizə təqribən saat 12-25 radələrində biri körpə uşaq olmaqla 6 xəstə müraciət etmiş, bir xəstə isə sonradan müraciət etmişdir. Xəstələrimizin adları Tayibova Münəvvər 95 təvəllüdlü, döş qəfəsinin küt travması, Məmmədova Zəminə, sağ əlin sol və sol baldırın gematoması, Paşayeva Solmaz, döş qəfəsinin küt travması, Nəcəfov Azad 68 təvəllüd, sol çiyinin küt travması, Cəfərova Çinarə 2006 təvəllüd, alnın açıq yarası və başın küt travması və Münəvvər xanımın körpə uşağıdır. Onda heç bir xəsarət qeydiyyatı alınmamışdır. Xəstələrin hamısına ilkin tibbi yardım göstərilmiş, travmatoloq tərəfindən baxış keçirilmişdir. Hal-hazırda vəziyyətləri stabildir. Xəstəxanamızda xəstə hal-hazırda yoxdur. Faktla bağlı araşdırma aparılır. Nərgiz Zəhiyayeva, Mübariz Məmmədov, İntiraz, Şəki.